Biri bir yeri şumlayanda, bir dağ saksı qablar, tarixi aid olan qablar tapılanda mənə zəng edirlər ki, bəs Ruslan, biz daş tapmışıq, gəl götür, apar. Mən də o vaxtdan o daşları yığmışam, hələ də Allah ümür versə mənə yenə yığmada davam edərəm. Yaxında özümə, belə deyək də, kiçik də olsa bir muzey açma fikrim var ki, öz kəndin tarixini gələn nəslə mən ötürə bilim. Yəni, mən bu tarixi dəyik deyə bilmərəm, neçə min ilin yaşları var. Ancaq cürbəcür orada şəkilləri əks edilən saxsa qablar parçaları var. Çoxları gəlib baxıblar. Yəni, alimləri də olub, qonaqlar da olub. O bilənlər, eləsi var ki, ona 2 min yaş verir. Eləsi var, yəni, bir az çox verir. Yəni, dəqiq araşdırma aparılmayıb. Daş üçün həkk olunmuş rəsimdir. Yəni, bu da bizim bir tarixi əks edən rəsimlərdir, təsvirdir. Bu, belə başa düşürək ki, bu daşın bir sınmış bir hissəsidir. Qıralandı elə bil ki, çox hissəsi sınıb, yoxdur, bunu mən tapmışam öz bağımda. Demək olar ki, Tunc dövründən aid abidələr orada çoxdur. Tunc dövrü, erkən Tunc dövrü deyək ki, eradana əvvəl 4-cü minillikdən başlayır, 6 min il bundan əvvəldən. Tunc dövrü abidələri ümumiyyətlə Talış dağlarında Tunc dövrü abidələri çoxdur. Çoxdur. Xüsusən Son Tunc və İlk Dəmir dövrü. Özüm də istəyirəm ki, məsələn, buranın tarixi araşdırılsın. Bu da Azərbaycanın, belə deyək də, kiçik bir göşəsidir. Gözəl təbiəti ilə, mənzərəsi ilə tanınır. Məsəl üçün, belə deyək də, turizm inkişafı burada biz, maşallah olsun, yaxşı gedir. İnkişaf eləsin bizim kəndə. Yəni, bizim Azərbaycan xalqı tanınsın ki, belə bir kəndimiz var.